90 min manat dəyərində malımız var idi. Onun demək olar ki 35-40 min manatını şey gətirdik. Cəmaatın malı idi. Gözümüzün qabağında malımız yandı getdi. İlkin həmlə də olmadı. İlkin həmlə olsaydı buranı söndürərdilər, amma olmadı. İlkin həmləni mən çəkmişəm, ekranlara da buraxacağım, Facebook'a da buraxacağım. Mənim nəyə görə? Mən bazarda, Vasmoy bazarında 2 dəfə malım yanıb. 2 dəfə orada 50 min ziyan dəyib. Burada da 90 min ziyan dəyib. Aşot da mənim evimi yandırıb, lasında oturub evimdə. Mən nə qədər çalışmalıyam ki, bu aşotlardan xilas olmalıyam. Nə qədər? Milləti yığırlar bura. Ayıbdır, bəsdir. Millətin istəyəti ilə oynamaq olmaz. Olmaz millətin istəyəti ilə oynamaq olmaz. Mən səhər verir, Allah qoysa, cəmaatı da yığıb prezident aparatının qabağına gedirəm. Görün prezidentimizin bax bu əhalidən xəbəri var yoxsa yox. Yoxsa məmur bariyeri qoymur prezident xalqı görə. Bax bunu mən səhər gedəcəm ora deyəcəm, prezidentə yığacağam. Özə burada kim yanıbsa məli, yığacağam, aparacağam prezident aparatının qabağına, özə piyada gedəcəm.